Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. İsmayıllı sakinləri yaşadıkları dəhşətdən danışdılar. İsmayıllı rayonunun Ucqar Dağ kəndi olan Qoydanda baş verən torpaq sürüşməsi nəticəsində 5 ev qəzalı vəziyyətə düşüb, daha 3 evdə isə təhlükəli vəziyyət yaranıb. Günün xəbərləri Bakı, TV-yə istinadən xəbər verir ki, təbii fəlakət nəticəsində hazırda kəndlə əlaqə kəsilib, gediş-gəlişdə problemlər yaşanır. Kənd sakinlərinin sözlərinə görə, sürüşmədən sonra palçıq evlərin içinə dolub, səhərə kimi yatmamışıq, çöldə yağışın altında qalmışıq. Uşaqlar qorxudan, həyəcandan ağlayırlar.